Bismillahirrahmanirrahim. Ya eyyühellezine amenu kutiba aleykumus siyamu kema kutiba alellezine min qablikum la'allekum tettekun. Salam aziz ve değerli izleyicilerimiz. Hər birinizi ona doğru verilişində xoş gördük. Rəhməti sonsuz olan Rəbbimizin lütf və mərhəməti hər birimizin üzərinə olsun. Uca Rəbbimiz bir ay ərzində etdiyimiz dualarımızı, tutduğumuz oruclarımızı qəbul eyləsin və bizi bu ayın sonunda bağışladığı qullarından qərar versin inşallah. Bəli, əziz izləyicilərimiz, bugün sizinlə ona doğru verilişinin xüsusi buraxılışında bayram mövzusu ətrafında, bayramın əhəmiyyəti və önəmi haqqında söhbət açmağa çalışacağıq. Bu mövzu ətrafında müzakirələr aparmaq üçün dəyərli qonaqlarımı sizlərə təqdim edirəm. Fəlsəfə üzrə fəlsəfə doktoru, İlahiyyat İnstitutunun müəllimi, dəyərli İbrahim müəllim Quliyev. İbrahim müəllim, xoş gəlmişsiniz, xoş gördük. Necəsiniz? Allah razı olsun. Necəsiniz? Allah razı olsun. Digər qonağımız Heydər Məhsin imamı, dəyərli ilahiyyatçı alim Hacı Rüfət müəllim Qarayev. Hacı, sizi də xoş gördük, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Bayramınız hər birinizə mübarək olsun inşallah. Aman, biz də sizə. İbrahim müəllim, ilk olaraq yenə sizinlə başlamaq istəyirik. Bayramın əhəmiyyəti, fəziləti və önəmi haqqında zəhmət olmasa sizi dinləyək. Buyurun. Rəhman və mərhəmətli Allahın adı ilə həm sizi, həm hörmətli tamaşaçılarımızı salamlayıram. Həqiqətən də sizin də buyurduğunuz kimi bayram hər bir xalqın, hər bir millətin və o cümlədən hər bir din mənsubunun ardıcılının həyatında mühüm əhəmiyyətə malik olan, ciddi əhəmiyyətə malik olan günlərdən biridir. Ümumiyyətlə biz bayram sözünün etimologiyasına baxdıqda bu mövzuda dilçilərin bir neçə nəzəriyyə irəli sürdüyünü şahid oluruq. Məşhur türk lüğətşünası Kaşğari özünün yazdığı Divan-ı Lüğəti Türk əsərində bayram sözünün etimologiyası haqqında bir neçə fikir irəli sürüb. Onlardan biri budur ki, bayram sözü qədim fars dilindən gəlmə sözdür. Bu sözün də mənası şənli və sevincli günlər deməkdir. Ümumiyyətlə, bildiyiniz kimi bayramlar özləri bir neçə qismə bölünür. Başlıca olaraq biz bunu iki qismə bölə bilərik. Birincisi dini bayramlar, ikincisi isə milli bayramlardır. Dini bayramların özləri də bəzi alimlər tərəfindən iki qismə bölünür. Mənsus və qeyri-mənsus bayramlar. Mənsus bayramlar o bayramlara deyilir ki, onlar ya Qur'an-ı Kerimdə və yaxud da ki Peyğəmbərimizin imamların hədisi şəriflərində onun bayram olması haqqında ayə və yaxud hədislər var. Məsələn, fitr bayramı, məsələn, qurban bayramı mənsus bayramlardandır. Yəni, bu mövzuda Peyğəmbərimizin, o cümlədən əhl-i beyt imamlarının və yaxud da kirami sahabələrin bir çox hədisləri vardır. Qeyri-mənsus bayramlar odur ki, onlar hədis-i şəriflərdə öz əksini tapmasa da, lakin müsəlmanlar tərəfindən icra edildiyindən onları da bayram günləri kimi qeyd etmək olur. Məsələn, mövlud günləri və s. Milli bayramların özlərini də alimlər, tədqiqatçılar iki qismə bölüblər. Birincisi, İslami dini etiqadlara uyğun olan bayramlar, məsələn, bizim Novruz bayramımız kimi. Digəri isə milli bayram olmağına baxmayaraq, dini adət-ənəni ilə, dini etiqadla ziddiyyət təşkil edən bayramlar. Şükürlər olsun ki, bizim milli mənəvi mədəniyyətimizdə dini etiqadımızla ziddiyyət təşkil edən elə bir bayramımız yoxdur. Ümumilikdə götürdükdə isə bilirik ki, Ramazan ayı Peyğəmbər əleyhissalama bütövlükdə İslam ümmətinə hicrətin ikinci ilində vacib buyurulmuşdur və demək olar ki, Ramazan bayramının da tarixi məhz həmin ilə təsadüf edir. Miladi tarixlə bu 624-cü ilə üst-üstə düşür. Belə deyə bilərik ki, deməli, fitr bayramı miladi tarixlə 624-cü ildə İslam ümmətinə vacib buyurulmuş bayramdır. Doğrudur. İslam ümmətinə bayram bu vacib bayram buyurulmamışdan öncə ərəblərin də müəyyən bayramları var idi. Ümumiyyətlə daha geniş məlumatlar olmasa da müəyyən mənada, məsələn, cahiliyyə dövrünün tədqiqatçıları belə
fikirlər irəli sürürlər ki, cahiliyyə ərəbləri Məkkədə Zati Ənvat deyən bir bayram edərdilər. İldə bir dəfə Hüdeybiyyə ərazisində yerləşən bir ağac altına toplaşar, qılınclarını və digər əşyalarını həmən ağacın üzərinə asar və onun həndəvərində müəyyən bir bayramı keçirərdilər. Və xatırladım ki, Hüdeybiyyə sülh müqaviləsi də Beyət-i Şəcərə deyilən ağac həmən o ağacdır və Hüdeybiyyə sülh müqaviləsi də məhz həmən ərazidə həyata keçirilib. Lakin Peyğəmbər əleyhissalam Mədinəyə köçdükdən sonra bildiyiniz kimi Mədinəlilər müəyyən bir günü və yaxud da iki günü, hədislər müxtəlifdir, bayram edərlərmiş. Lakin bizim o bayramın forması haqqında bir məlumatımız yoxdur, mənbələr bu haqda bir şey demir. Lakin hədisdə göstərilir ki, Peyğəmbər əleyhissalam buyurur ki, mən Mədinəyə gəldikdə siz iki günü bayram edərdiniz, sizin o iki günlük əyləncənizi uca Rəbbiniz fitr və qurban bayramı ilə əvəzlədi. Bu da onu göstərir ki, həqiqətən də fitr bayramının İslam tarixində mühüm və ciddi əhəmiyyəti vardır. Bütövlükdə götürdükdə bayram şənlik deməkdir, bayram sevincli günlər deməkdir. Lakin Həzrət Əlinin bir hədisi yerinə düşər ki, xatırladaq, buyurur ki, bayram o günlərə deyilir ki, həmən günlərdə insan günah etməmiş olsun. Bu da onu göstərir ki, həqiqətən də mömin və inanclı insanların bayramı o bayramlardır ki, onlar həmən günlər uca Rəbbimizə qarşı günah törətməmişlər. Qaldı ki, fitr bayramının müsəlmanların həyatında çox ciddi, çox mühüm əhəmiyyəti var. Çünki bu günlərdə müsəlmanlar bir neçə şeyə görə bayram edirlər. Birincisi, Ramazan ayını sağ-salamat başa vurduqlarına görə, Ramazan orucunu tutduqlarına görə. İkincisi isə Ramazan bayramı sonunda müsəlmanların bir araya toplaşıb bir-birlərini təbrik diləmələri, üçüncüsü birlikdə bayram namazlarını qılmağı və s. Yəni bütün bunların hamısı əsas verir ki, deyək, fitr bayramının insanın həm fərdi həyatında və həm də ictimai həyatında ciddi bir yeri vardır. Çox sağ olun İbrahim müəllim, ətraflı geniş məlumat üçün. Allah razı olsun. İnşallah növbəti sualda yenə təkrar sizə qayıdacağıq. Hazır sizlə davam etmək istəyirik. Biz bilirik ki, hər bir şeyin bir əvvəli var, başlanacı olduğu kimi bir sonu da var. Necə ki, Ramazanın gəlişində sevinirdik, sevincimiz var idisa, Ramazanın gəlişi bizi bir başqa bir aləmə aparırsa, artıq ondan ayrılmaq məcburiyyətindəyik. Burada bir hüzün var, bir sevinç var. Sevinç var ki, günahlarımızın İbrahim əmdə qeyd etdiyi kimi bağışlanması var. Bir də kədərimiz odur ki, ondan ayrılırıq. Hüzün və sevinç. Bu haqda zəhmət olmasa sizi dinləyək. Rəhman və Rəhim olan Uca Allahın adı ilə mən də dəyərli qonağımızı İbrahim əlimi salamlayıram və sizə təşəkkür edirəm. Və bizi izləyən bütün izləyiciləri salamlayıram. Sabahçı gün Ramazan bayramıdır. Bayramları mübarək olsun deyirəm. Həqiqətən də biz artıq bir ayın sonuna gəldik. Baxırıq ki, Rəbbimiz bizi bağışlayıb, bağışlamayıb bilmirik. Çünki bağışlamaq onun əlindədir. Və bağışlamağından, rəhmətindən ümidsiz də deyirik. Çünki Rəbbimizin sonsuz rəhməti var. Hətta buyurur, rəhmətim qəzəbimin önünə keçibdir. Və buradan yola çıxaraq biz də ümid edirik ki, hədis-i şəriflər işığında Rəbbimizin rəhmətini nəzərə alaraq biz də bağışladığı qullarından olaraq. Allah Rəsulü bir hədis-i şərifində buyurur ki, Allah sevdiyi qulun qəlbinə hüzün doldurar, sevmədiyi qulun qəlbinə nəşə doldurar. Sevinç də bəndə qul mömin üçündür, kədər də bəndə qul mömin üçündür. Əsas olan insan sevincli və kədərli halında orta yolu necə tutur, bu önəmlidir. Çünki Quran-ı Kerimdə ayə var, Uca Rəbbimiz buyurur, güldürən və ağladan odur. Bizi güldürən də odur, ağladan da odur. Amma biz ağlayanda nə üçün ağlayırıq, buna baxmalıyıq. Güləndə nə üçün gülürük, buna baxmalıyıq. Gülüşümüzün forması necə olmalıdır, ağlamağımızın forması necə olmalıdır. Təbii ki, Allah Rəsulu buyurur, mən də zarafat edirəm, amma etdiyim zarafatın içərisində haqdan başqa heç nə demirəm. Heç bir şey etmirəm. Və bu bizə Allah Rəsulunun yersiz gülüşlər, yersiz zarafatlar etmədiyini göstərir. Və xüsusilə Ramazan ayına gələndə, Ramazan ayında
sevinmək, şənlənmək olar mı? Təbii ki, bu da möminə məxsus olan bir xüsusiyyətdir. Ramazan ayı bir sevincdir. Ramazan ayı bizim Allahın huzurunda əcər hiss etsək ki, həqiqətən də bağışlanmışıq. Hz. Əleyhisselamın bayağı İbrahim mənim gözəl bir hədis buyurdu ki, əslində bir möminin bayramı o vaxt ki, həmin gün insanın günahları bağışlanır. Və biz də ümid edirik ki, bu Ramazan ayında bağışladığı qullardan Rəbbinin və onun sevincini yaşayırıq. Onun sevincini yaşamaq nə ilədir? Onun sevincini əslində kədərli, hüzünlü, qəmli könüllərin yanında olmaqladır. Biz əgər bu bayram sevincində yoxsul qapılarında olacaqsa, hüznə kədərə boyanmış şəhid ailələrini ziyarət edəcəksə, ac, ehtiyaclı, yoxsul, miskin insanların doyması üçün, yeməsi üçün, geyinməsi üçün bir şeylər verəcəksə, bu bizim sevinməyimizdir. Sadəcə üzdə qalqala çəkib gülmək yox, içdən sevinməyimizdir, qəlbdən sevinməyimizdir, ruhdan sevinməyimizdir. Dinimizin sevinç dediyi budur və bizim içimizə bu sevinç bir də hüzün dolduracaqdır. Allah Resulullah buyurur ki, Allah sevdiyi qulların qəlbinə hüzün doldurar. O elə bir hüzündür ki, daima Allah özünü insana hiss elətdirər, özünü duydurar. Bu mübarək Ramazan ayı gəlişi ilə bizə bir rəhmət gətirdi. Biz özümüz də etiraf edirik ki, bu ayın havası başqa ayların havasına bənzəmir. Bu ayın bərəkəti başqa ayların bərəkətinə bənzəmir. Bu bizim həm maddi süfrəmizdə hiss olunur, həm mənəvi süfrəmizdə hiss olunur ki, bu ayda hər şey fərqlidir. Fərqli rəngə boyanır, fərqli hala boyanıbdır. Və bu ay bizdən gedir, ayrılır. Ayrıldığı zaman təbii ki, bir mömin o gözəllikləri görüb, dadıb deyə o dadlığı gözəlliklərin əlindən çıxmasını istəmir. Unutmaq pis bir şeydir. Bir daha xatırlanmayacaqsa, ayrılıq müstət olmayacaqsa, qovuşmaq olmayacaqsa əslində pis bir şeydir. İnsan ayrıldığını unudursa, bu yaxşı bir hal deyil. Amma ayrıldığını xatırlayırsa, düşünürsə, təfəkkür edirsə, bu bir vüsala açılan qapıdır ki, biz Ramazan ayından ayrılırıq, amma Ramazan ayını unutmuruq. Bir də yenidən artıq hətta Ramazan ayından çıxandan sonra 11 aydan sonra Ramazan ayı gələcək düşüncəsindəyik. Sonra bir ay, iki ay keçirir, düşünürük 10 aydan sonra gələcək. Və yaxud heç unutmayan insanlar olur ki, çünki Ramazan ayında bir çox şeylər əldə etdirər. Bu baxımdan Rəbbimiz bu ayın sevincini, bu ayın əldə etdiyimiz, qazandığımız nə varsa, onu gözəl yaşamağı, özümüzdə qoruyub saxlamağı və bu nuru qəbir evinə, məzar evinə də özümüzlə aparmağı nəsib etsin. Rəbbimiz qəlbimizdəki o gözəl hüznü, özünü hiss etdirəcək hüznü heç vaxt qəlbimizdən almaz. Amin, Hacı. Çox sağ olun. Allah razı olsun. İbrahim müəllim, mən elə başa düşürəm, bizi izləyən dəyərli izləyicilərimizin də maraq dairəsində olan, onları düşündürən suallardan da biri məhz bu gecə, yəni bayramdan öncə fitr zəkatının verilməsidir, nə qədər verilməsidir, kimlərə verilməsidir, zəhmət olmasa bu haqda məlumat verərdiniz. Təşəkkür edirəm. Bildiyiniz kimi, İslamda vergi sistemi Peyğəmbər əleyhissalamın Mədinə dövründə müəyyənləşdirilib. Oca Rəbbimiz həm Qur'an-ı Kərimdə, Peyğəmbərimiz də hədis-i şəriflərində bəzi vergilərin verilməsini fərz, yəni vacib, bəzi vergilərin verilməsini isə müstəhəb bilib. Çünki verginin biz əhəmiyyətinə də baxdığımız zaman görürük ki, çox böyük sosial əhəmiyyəti var. Vergi yoxsul insanlara, kimsəsiz insanlara verilməklə onların vəziyyətinin yaxşılaşdırılması baxımından əhəmiyyətə malikdir və yaxud da bir hissə vergilərin dövlət büdcəsinə köçürülməsi ilə dövlətin ayaqda qalması nöqteyi nəzərdən əhəmiyyətlidir. Peyğəmbər əleyhissalam Qur'an-ı Kərim başda olmaqla öz hədisi şəriflərində zəkatdır, xumusdur, uşurdur, sədəqədir. O cümlədən də Peyğəmbərimizin hədislərində fitrə zəkatının ödənilməsi hər bir müsəlmana fərz qılınmış əməllərdən biridir və hər bir müsəlman Ramazan ayının sonunda fitrə zəkatını çıxarmalıdır. Kimlər fitrə zəkatını verməlidir? Kimə vacib buyurulur? Birincisi, ağlı olan şəxslər. Biz bilirik ki, İslamda əqli olmayan, yəni ruhi xəstədir və s. bu qismdən olan insanlara hər hansı bir şəri vəzifə tapşırılmayıb. Onlar bu məsələlərə mükəlləf deyirlər. Ona görə də əqli olmayan insanlar onların üzərinə fitrə zəkatı düşmür. İkincisi, həddi buluq olmalıdır. Yəni, insan həddi buluq yaşına çatıbsa, üçüncüsü,
müəyyən bir mala sahib olmalıdır. Çünki yoxsul və miskin qismindən olan insanların vergi ödəməsi əslində onların özlərinə vergi düşür. Dördüncüsü, müsəlman olmalıdır. Çünki biz bilirik ki, fitrə sədəqəsi də deyirlər, fitrə zəkatı da deyirlər buna. İslamda vacib buyurulan bir əməl olduğuna görə bunu ödəyən şəxsin özünün müsəlman olmağı şərtdir və həm də səbəbi ondan ibarətdir ki, fitrə sədəqəsini və ya zəkatını ödəmək bir ibadətdir. İmam Cəfər Sadıq əleyhissalam bu mövzuda buyurur ki, fitrə zəkatı ona görə ödənilir ki, bəndənin Ramazan ayı boyunca buraxdığı nöqsanlıqlar həmin zəkat vasitəsi ilə aradan qaldırılmış olsun. Və digər bu mövzuda olan hədislər onu göstərir ki, fitrə zəkatı bizə fərz buyurulmuş, vacib buyurulmuş əməldir. Nə qədər ödənməsi haqqında da Peyğəmbərimizdən və cümlədən Əhl-i Beyt imamlarından kifayət qədər hədislər var. Bu hədislər onu göstərir ki, Peyğəmbər əleyhissalam dənli bitkilərdə, məsələn, buğdadır, arpadır və yaxud xurmadır, kişmişdir və yaxud un formasında bir sadır. Sa şəri ölçü vahididir, 3 kilograma yaxındır, təqribən 3 kilogram edir. Yəni, hər bir kəs ailədə yaşayan fərdlərin hər birinə ayrı-ayrılıqda 3 kilogram buğda ya arpa və yaxud kişmiş və yaxud xurma hesablayaraq ödəməlidir. Lakin bundan azını ödəmək olmaz. Bundan çoxunu ödəmək isə şəriətdə müstəhəb hesab edilir. Ona görə də hər kəsə müəyyən bir imkanı olan şəxsə daha çox verməsi tövsiyə edilir ki, adını çəkdiyimiz bu məmulatlardan daha artıq çəkidə ödəsinlər. Kimlərə verilməsinə isə gəldikdə daha çox şəriətdə göstərilir əlbəttə. Fəqirlərdir, miskinlərdir. Bunlar o təbəqədəndirlər ki, ümumiyyətlə illik və yaxud da gündəlik maddi təminatlarını yemək, içmək kimi bəli, ödəyə bilmirlər. Belə şəxslərə ödəmək vacibdir. O cümlədən də digər şəxsləri də bura daxil etmək olar. Məsələn, yolda qalmış yolculara, maliyyə imkanı olmayan yolcuları öz vətənlərinə çatdırmaq üçün fitrə sədəqəsindən onlara vermək olar və digər əlbəttə ki, şəxslər. Amma daha çox tövsiyə edilir ki, insan fitrə sədəqəsini öz qohumları içərisində olan yoxsullara, əgər yoxdursa qonşuları, əgər yoxdursa özünün yaşadığı məhəllə, kənd, qəsəbədə olan yoxsulları tapıb onlara ödəsin. Çox sağ olun, İbrahim müəllim. Allah razı olsun. Təşəkkür edirik. Hacı, artıq hər birimizə bəllidir ki, bir uzun zamandır artıq dünyamızı, ölkəmizi bürüyən bir bəla var, gözə görünməyən bir bəla var. Pandemiya ilə bağlı artıq namazlarımızda, məscidlərimizdə müəyyən bir məhdudiyyətlər var. İnanclı insanlar haqlı olaraq bəzən fikirlər bildirdilər. Bu bayramı necə qeyd edək? Bu bayramı hansı şəkildə yerinə yetirək? Təbii ki, pandemiyanın olması bizim xeyriyyə işləri görməyimizə maniyyə deyil. Bir tərəfdə dinimizin tövsiyəsi var, siləyi rəhim etmək, yardımlaşmaq, paylaşmaq, bayram günlərində bir-birimizi ziyarət etmək. Amma digər tərəfdən də dinimizin yenə tövsiyəsidir ki, insanlar özlərini qorusunlar, sağlamlıqlarına diqqət etsinlər, özləri xəstə olduqları halda ləqeydlik göstərib, bicanəlik göstərib, digər insanların xəstələnməsinə vəsilə olmasına. Burada həqiqətən çox həssas bir nöqtədir. Biz bilirik ki, cəmiyyətdə bu xəstəlik var və xəstə insanlarımız var. Xəstə insanlar da özlərini cəmiyyətdən müəyyən formada təcrid edib, müalicə almaqlarına diqqət yetirməlidirlər. Yaşlı axsaqqalları, axbirsəkləri dinimizin tövsiyəsidir deyə gedib ziyarət edib xəstələndirməməlidir. Ola bilsin, gənc insan bədənində immuniteti güclüdür, o xəstəliyə tab gətirə bilir, dözə bilir, amma yaşlıların buna dözümü, gücü yoxdur. Buradan yola çıxaraq, amma onu da demirik ki, heç bunu bahanə edərək insanlar bir-birini görməsin, ziyarət etməsin. Əgər gediləcəksə ata-ana ziyarət edilməyə, o zaman müəyyən bir məsafə saxlayaraq, onların hörmət ehtiramı saxlayaraq, gedə bilməyəcəyi təqdirdə İmkan varsa, maddi imkan onlara hər hansı formada bir Ramazan sovqatı, Ramazan hədiyəsi, bayram hədiyəsi göndərilərək. Bu edilmədiyi təqdirdə bugün imkanlar var ki, sosial imkanlar WhatsApp vasitəsilə bir görüntülü yığaraq onların halını, xatirəsini soruşmaq,
bayramlarını təbrik etmək, bu bizim müsəlman olaraq, mömin olaraq bir vəzifəmizdir. Digər tərəfdən Ramazan artıq bayramının günündə insanlar sosial yardımlara diqqət etməlidir. Ən aşağısı fitrə zəkatıdır. Bunu dinimiz bizə məcbur bir vazifə kimi, haqq kimi qoyur ki, bunu etməlisən, bu vacibdir. Amma çoxunun da etməyinin qarşısını almır. Çünki bayram günü həqiqətən insanların sevinməsi onlara verilən hədiyə iləndir. İnsanların sevinməsi onlara verilən yardımlandır. Bugün bayramda bizdə bir yuxarı var, bir aşağı var. Orta olanlarımız çox azdır. Bayram günü yuxarı olanlar aşağıda olanlara tutmalıdırlar. Bəlkə aşağıda olan o yuxarıda görsənən daha çox Allah yanında hörmətə, ehtirama sahibdir. Amma yuxarı görsənən maddi vəziyyəti, imkanı çox olan insanlar kisələrinin ağzını açsalar, insanlara gözəl yardım paylasalar və Allah da biz inanırıq ki, bunun əvəzində qat-qat mükafatlarını verəcəkdir, qat-qat əvəzlərini verəcəkdir. Bayram günü xüsusi olaraq namaz məsələsinin üzərində durmaq istəyərdim ki, bayram günü insanlar günəş çıxandan sonra yaxşı olar ki, evdə belə deyək, bir xurma ilə ya bir su ilə ya çay ilə artıq deyək ki, iftarlarını açmış olurlar. Hər dəfə biz axşam iftarımızı açırıq, amma bayram günü səhər-səhər durmuşuq, artıq bir xurma yeyərək, su içərək, təkbirlər gətirərək, təhlillər gətirərək Allahın evlərinə üst tuturduq. Bugün Allahın evlərinə üst tutmaq imkanımız yoxdur. Bu olmayacağı təqdirdə evimizdə, öz ailə üzvlərimizlə bircə bayram namazı qıla bilərik. Bayram namazının forması iki rəkətdən ibarətdir. Əs-salə, əs-salə, əs-salə deyərək bayram namazı qılıram, qurbətən ilallah deyirsən, təkbir gətirirsən, təkbirdən sonra bir Fatihə surəsi oxuyursan, sonra istədiyin surələrdən, balaca surələrdən oxuya bilərsən. Birinci rəkətdə 5 qunut tutulur, ikinci rəkətdə isə 4 qunut tutulur. Beləliklə də namaz başa vurulmuş olur. Hədisdə buyurulur ki, insanlar namaz qılmaq üçün məscidlərə üz tutduğu zaman müəyyən küçələrin girişlərində, çıxışlarında Allah yeryüzünə mələklər göndərər və o mələklər onları müjdələyər ki, Allah sizin günahlarınızı bağışladı, tövbələrinizi qəbul etdi. Bundan sonra artıq necə yaşayacağınıza diqqət eləyin, yolunuza davam eləyin. Bu baxımdan indi bugün bizim məscidlərə getmək imkanımız yoxdur. Pandemiya şəraitidir, məscidlərimiz bağlıdır. Bəlkə də mən deyərdim ki, insanlar məscid həsrəti ilə də evdə bir namaz qılırlarsa, bu çətin şəraitdə qılınan namaz əvvəlkilərdən də bəlkə Allah qatında daha çox savaba sahibdir ki, üstünlüyü var ki, insanların artıq o bu çətin şəraitdə evdə ibadət eləməli də Allah qatında məqbul bir ibadətdir. Uca Rəbbimiz Ramazan ayımızı mübarək eləsin. Rəbbimiz gələn Ramazana çıxmağı, orucunu tutmağı, gözəl günlərini, gecələrini yaşamağı və sizin də bircə yeni söhbətlər ətrafında, mövzular ətrafında bir araya gəlməyi bizlərə nəsib eləsin. Əziz izləyicilərimizin bayramı mübarək olsun. Çox sağ olun, Hacı. Artıq demək olar, verilişimizin sona çatırıq. Mən dəyərli qonağımıza, sizlərə təşəkkür edirəm. Qarşıdan gələn bayramımız mübarək olsun inşallah. İnşallah bizləri də dua etməyi unutmayarsınız. Allah əmanət olun, Allah hər birinizdən razı olsun inşallah. Bəli, əziz izləyicilərimiz, bu gün də ona doğru verilişinin bayram buraxılışının sonuna çatdıq. Uca Rəbbimiz bu ayda edilən dualarımızı, tutduğumuz orucularımızı qəbul etsin. Allah bizi bu ayın sonunda bağışladığı, əff etdiyi qullarından qərar versin. Uca Rəbbimiz ona gedən yolda bizləri sabit qədəm qərar versin inşallah. İnşallah növbəti Ramazanlarda, növbəti bayramda görüşmək ümidi ilə hər biriniz Allaha əmanət olun.